Azərbaycan ordusunun hərbçiləri Türkiyədə təlimdə iştirak edəcək. Bu barədə Türkiyə Milli Müdafiə Nazirliyi məlumat yayıb. Can Azərbaycanla bir millət, iki dövlət anlayışı ilə bir və bərabər çalışmağa davam edirik. 6 həftə davam edəcək təlimlər üçün Spartaya gələn qəhrəman Azərbaycan ordusunun hərbçilərini havalimanında qarşıladıq deyə Türkiyə Milli Müdafiə Nazirliyinin məlumatında qeyd olunub.